Gureyş Gureyş surəsi Məkkədən nazil olmuşdur. 4 ayədir. Bismillahir-Rahmanir-Rahim Bağışlayan və məhriban Allahın adı ilə Qureyshin həm bir-biri ilə, həm də Məkkə əhalisi və torpağı ilə ülfəti və ünsiyyəti üçün fil sahiblərini məhv etdi ki, onlar sonuncu peyğəmbərin zühurunu dərk etsinlər və ona iman gətirsinlər. Qışda yəmənə sarı və yayda şaməsarı olan köçə onların ülfət və meyl bağlamaları üçün. Bəliyə budur rabbə falbayt Bu evin əzəmətli Kəbənin Rəbbinə ibadat etsinlər. O Allah haqqı onlara aclıq zamanı yemək verdi və qorxudan amanda saxladı